Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Rəqqasə Rəna Ağamuradova makyajı ilə göz qamaşdırıb, rəqsləri ilə izləyicilərinin zövqünə oxşayan rəqqasə bu dəfə fanatlarının qarşısına fərqli paylaşımla çıxıb. Onun paylaşımında dodaqlarının forması diqqət çəkib. Renka paylaşımına dodaqlarımın formasını çox bəyənirəm şərhini yazıb. Qeyd edək ki, ötən gün içlərində Rəna Ağamuradovanın da olduğu bir qrup məşhur karantin qaydalarını pozaraq əyləncə məclisi təşkil etmişdi. Thank you.